Cənab Nazir, sizin qeyd etdiyiniz məsələlər var. Düzdür, tam 90'ları açıb demək də belə çətin olur. Ben anlayıram sizi də. Amma belə deyim, nazirliyin fəaliyyətində müəyyən nöqsanlar olub ki, bu prosesler yaşanıb təbii ki. Yeniləmək istədiyiniz nədir və nəyə nail ola bilmisiniz nazirlik olaraq? Mən artıq nazirliyin fəaliyyətinə toxunmaq istəyirəm. Yəni mən problem nöqsan sözünü həmişə qaçıram. Mən onlara çətinlik deyirəm. Çətinliklər var. Təbii ki, biz onları bilirik, görürük. Bəzən indi sosial şəbəkələrdə bizi tənqid edirlər bəzi şeylərə görə. Bəli. Amma bəzən o tənqidlər də əsassızdır. Yəni təəssüflər olsun ki, son zamanlar yəni yoxlanılmamış məlumatlar kim istəyirsə yaza bilir. Ona görə yani açıqlamaq deyəndə ki yani çətinliklər yani göz qabağında olan çətinliklər var. Amma hər bir işin öz səbəbi var. Mən deyə bilmərəm ki belə katastrofik belə bir şeylər baş verib, amma qeyd etdiyim kimi yani hər şey müasirləşir və yeni müasir tələblər var da. Məsələn Olimpiya komplekslərinə gəldikdə deyək ki, bizim Olimpiya kompleksimiz var, 20 il bundan öncə tikilibdir. Bəli, bəli. Təbii ki, o müasir standartlara cavab vermir və orada hansısa dəyişikliklər eləmək lazımdır. Ondan sonra açıq etiraf edeyim ki, kadr çatışmamazlığı var və onun üzərində də çalışırıq. Yəni, nəinki bu idarəçilikdə, ümumiyyətlə, bir çox idman növlərində məşqçilik kursları keçirmək lazımdır, hakimlik kursları. Yani bu bütün bu məsələlərlə bağlı həm federasiyalardan həm bizim o nazirin əməkdaşlarından bizim mütəmadi olaraq yani görüşlər keçirib planlarımız və layihələrimiz var. Yani düşünürəm ki işlər gedir. Yani mən çox razıyam həm bizim əməkdaşlarımız düşünürəm çox yaxşı işləyirlər, çalışırlar. Həm də federasiyaları qeyd etdiyim kimi.